Salam dəyərli izləyicilər, dəyərli futbol sevərlər və Qarabağ sevərlər ekrana yaxın oturun. Qarabağ komandası yeni bir möhtəşəm transferin bir addımlığındadır. Bu barədə sizlərə məlumat verəcəm bir qədər sonra. Sizlər isə videonu bəyənin və şərhlər bölümündə fikirlərinizi yazın. Kanala abunə deyilsinizsə, abunə olub bildirişləri açıq tutun. Mən isə bu barədə sizlərə məlumat verəcəm dəyərli dostlar. Ondan öncə isə qeyd etməliyəm ki, bir neçə gündür ki, dəstəyimizi davam etdiririk, dəyərli dostlar. Cavad qardaşımıza dəstək olan şəxslərin adlarını çəkmək istəyirəm. Buradan Mərahim qardaşımız dəstək olub, Bağrov Elşən dəstək olub, bir qardaşımız anonim adını saxlamasını istəyib, həmçinin həmin qardaşımızın bacısı da dəstək olub, özü də dəstək olub. Niyazi qardaşımız dəstək olub, Nihad qardaşımız dəstək olub, Vüsal qardaşımız dəstək olub, Elçin, Natiq bəy, Şahmar, Fuad, Ceyhun, Sənani və Meraç qardaşlarımız dəstək olub. Təşəkkür edirəm hər birinə və sizlər də bu dəstək kampaniyasına qoşulun, dəyərli dostlar. 4 məktəbli övladı olan atanı xilas edək bu xərçəng bəlasından. Qardaşımızın müalicəsi var, sadəcə dəstək olmaq lazımdır ki, vəsait toplansın ki, qardaşımız müalicə ala bilsin. Kimlər ki, bu bank hesabına ödəniş edəcəklərsə, həmin ödəniş çekini zəhmət olmasa ekranda gördüyünüz 050-645-5028 WhatsApp nömrəsinə, yəni mənə göndərsinlər ki, mən də məlumatlı olum, dəyərli dostlar, və efirdən sizlərə təşəkkür edəcəm. Mümkün qədər, dəyərli dostlar, dəstək olun, bir daha ekrana gətirəm, screen edin ekrandan, dəyərli dostlar. Özünüzdə saxlayın, kart hesabından və yaxud emanatdan və digər vasitələrdən istifadə edərək dəstək ola bilərsiniz, öz mərhəmətinizi göstərə bilərsiniz. Eyni zamanda paylaşmağı da unutmayın, dəyərli dostlar, çox vacib olduğu üçün idman proqramında olsa mən bunu sizlərin nəzərinizə çatdırmalı oldum. İndi isə verdiyim xəbər barəsində sizlərə ətraflı məlumat vermək istəyirəm. Eyni zamanda digər bir-iki maraqlı xəbərlər də var, onları da sizin nəzərinizə çatdıracaq. Bəli, vaxtikən Fənərbaxçanın futbolçusu olmuş, bu futbolçu artıq Qarabağla anlaşmaq üzrədir. Verilən məlumatı sizin nəzərinizə dərhal çatdırım. Qarabağ Fransanın Dijon klubunun yarım müdafiəsi Yansın Benzeyanı transfer etmək istədiyini təsdiqləyib. Klubun mətbuat xidmətinin rəhbəri Gündüz Abbaszadə açıqlamasında Əlcəzair millisinin sabiq oyuncusu ilə danışıqlar apardığını bildirib. Onun sözlərinə görə 29 yaşlı oyuncu ilə anlaşma ərəfəsindədirlər. Transfer etmək istədiyimiz futbolçuların siyasında Yasin Benziya var. Hazırda onunla danışıqlarımız davam edir. Danışıqların yekununa əsasən Benziya ilə müqaviləmiz imzalanacaq. Anlaşmanın detalları barədə məlumat verə bilməyəcəyim. Danışıqlar yekunlaşdıqdan sonra bütün detallar müəyyənləşəcək. Qeyd edək ki, Fransanın Le Guépin nəşri Qarabağın Yasin Benziya ilə 2,5 illik müqavilə bağladığı məlumatı dərc etmişdi. Bu futbolçu vaxtikən Fənərbaxçanın da şərəfini qoruyub. Bu barədə indi ətraflı məlumat verəcəm. Bəzi fotoları Fənərbaxçanın heyətində çıxış etdiyi zamanda bəzi fotoları sizin nəzərinizə çatdırıram. Olduqca yaxşı futbolçudur. Məncə Qarabağa faydalı ola bilər. Xüsusilə sağ ayağının işlək olması çox önəmlidir. Hücuma meyilli mərkəz müdafiəçidir. İndi Loro dildə desək, sadə dildə desək, ekranda da görürsünüz. Filip Ozovic'in oynadığı mövqeydə daha çox əsas mövqeyi oradır. Ancaq sağ cinah hücumçusu kimi və mərkəz hücumçusu kimi də çıxış edə bilir bu futbolçu. Ekrana da gətirdik, dəyərli dostlar, bunları da görürüz. Bu futbolçu barəsində digər məlumatları da sizin nəzərinizə çatdırım. Fransa doğumlu, Əlcəzarlı bu futbolçu bir dəfə Yunanistan Kubokunun qalibi olub və bir dəfə də Dostluq Kubokunun qalibi olub. Hal-hazırda 1,5 milyon avro qiymətində dəyərləndirilir, amma Fənərbaxçıda yoxsa Fransanın Lille komandasında çıxış etdiyi vaxt 5 milyon avro qiymətində dəyərləndirilirdi. Yəni, bu futbolçu əslində çox yaxşı futbolçudur. Fənərbaxça kimi komandaların, Fransanın Lille komandası kimi, Lyon komandası kimi, sonra Yunanistanın Olympiakos komandası kimi komandaların şərəfini qoruyub. Əslində, çox yaxşı klublarda çıxış edib. Təbii ki, Olimpik Lyona elə nəzər yetirsək, Fransa çempionatında
PSG'dən sonra ən çox Fransa çempionu olan, ən çox titul qazanan, Fransa kubokunu qazanan ikinci klubdur Fransada, dəyərli dostlar, Lyon klubu. Eyni zamanda Lille tarixi klubdur, köklü klubdur və çox sayılı Fransa çempionluqları var. Və bu kimi klublarda çıxış edib, Fransa, Türkiyənin Fenerbahçe klubunda da çıxış etməsi göstərir ki, futbolçu heç də zəif futbolçu deyil və kifayət qədər yaxşı futbolçudur və Qarabağın da maraq dairəsindədir. Hal-hazırda danışıqlar gedir, inşallah bu danışıqlar alınar deyə düşünürəm. Qarabağ üçün faydalı ola bilər. Futbolçunun boyu 1 metr 78 santimetrdir. 28 yaşı var, 29 yaşı olacaq, dəyərli dostlar. Yox, artıq 29 yaşı olub səhv eləmirəmsə, hər halda burada məlumat düzgün qeyd olunmayıb. Və transfer dəyərində sizlərin nəzərinizə çatdırdım, 1,5 milyon avro qiymətində dəyərləndirilir. Digər xəbərləri də qısa olaraq sizin nəzərinizə çatdırım, olduqca maraqlı xəbərlərdir. Qarabağın Sabah və Neftçi komandaları, yəni əsas rəqibləri ilə oyun vaxtları bəlli olub. Belə ki, Qarabağ komandası 22-ci turda, yəni fevral ayının 10-da Sabah komandası ilə qarşılaşacaq. Qeyd edim ki, bu oyun Qarabağın Avrokuboklardakı oyunundan öncə baş verəcək və ardından iki gənc görüş, gənc komandası ilə iki görüşü var və ağır maçlar olacaq hər biri. Eyni zamanda Sabahla maçı da ağır adlandırmaq olar. Və daha sonra isə bu ağır maçlardan sonra isə 24-cü turda Qarabağ komandası 27 fevral tarixində Neftçi komandasını qonaq edəcək. Gördüyünüz kimi fevral ayında Qarabağın çox çətin oyunları var. Xüsusilə burada qeyd etməliyəm ki, 23-cü turda da Zirə komandası ilə qarşılaşacaq. Belə ki, Sabah ardından 2 Gent oyunu və daha sonra isə Zirə və Neftçi komandaları ilə qarşılaşmalar var fevral ayında və kifayət qədər ağır maçlar olacağını deyə bilərik və ümid edirik ki, Qarabağın yeni transferləri bu oyunlarda faydalı olacaq. Elə Neftçidən, Sabahdan söhbət düşmüşkən bir qədər sonra Sabah və Neftçi komandaları qarşı-qarşıya gələcəklər. Azərbaycan çempionatında hal-hazırda Sabah 43 xalda 2-ci pillədədir, 38 xalı olan Neftçi komandası isə 3-cü pillədədir ki, bu qarşılaşma gümüş medallar uğrunda mübarizəni daha da gərginləşdirə bilər. Təbii ki, Neftçi komandası üstünlük qazanıb xal fərqini 2-yə endirə bilər. Sabah komandası isə qələbə qazansa xal fərqini 8-ə yüksəldə bilər. Ona görə bu oyun önəmi çox yüksəkdir və biz də SBS Sport kanalımızda canlı yayında sizlərə təqdim edəcəyik şərhimizi, dəyərli dostlar, daha doğrusu futbolu yox, şərh edəcəyik canlı yayında sizlər üçün. Eyni zamanda digər xəbərləri də anbaan sizlərin nəzərinizə çatdıracağıq həmin 90 dəqiqə ərzində. Ona görə də bu videonu izlədinizsə, digər videolarımızı da izləyib saat 19:00-da SBS Sport kanalımıza keçid edə bilərsiniz. Linki şərhlər bölümündə buraxacam həmin kanalın. Oradan keçid edə bilərsiniz. Və son olaraq bir daha sizlərdən rica edirəm, Cavad qardaşımıza dəstək olun. Növbəti videoda da səsləndirəcəm dəstək olanları, ürəyi mərhəmətli olan insanları, cəmiyyətimizə ibrət olsun deyə adlarını səsləndirəm. Kimlər istəyərsə anonimlik də qoruyub saxlaya bilərik, amma dəstək olun, dəyərli dostlar, ekranda görürsünüz bank hesabını. Mikhailov Cavad İmanxanoğlu, dəstək olaq bu 4 məktəbli körpənin atasına, dəstək olaq, dəyərli dostlar. Və indi sizlərlə sağlaşıram, növbəti videoda görüşmək ümidi ilə hələlik.